Şərəfli müharibə, qəhrəmanlıq müharibəsi, şücaət və rəşadət göstərilmiş bir müharibə haqqında onu demək istərdim ki, həqiqətən bu 44 gün çox qısa müddət olsa da, amma bunun sevinci 4000 il bəs edəcək bir şərəfli bir anlardır, tarixdir, mərhələdir. Və eyni zamanda bu 44 günlük müharibənin haqqında məncə düşünürəm ki, bəlkə də 1000 illər, 4000 illər, 1000 illər yetməyəcək ki, onun haqqında kitablar yazılsın, ciltlər yazılsın. Burada iştirak edən hər bir əskərin haqqında ciltlərdən kitab yazmaq olar. Orada iştirak edən, orada canını, varlığını, həyatını bu vətənimiz uğrunda şəhid edən oğulların hər birinin haqqında minlərlə kitablar yazılsa yenə də azdır. Bu tarix dastana çevriləcək. Bu tarix böyük bir zəfər salnaməsi olacaqdır. Bu bir simfoniya olacaq. Tükənməz, bitməz, həmişə əbədi yaşar. Sözsüz ki, biz Ali Başkomandanımızın, yəni sərkərdəsi olmayan bir ordu heç vaxt qalib ola bilməz. Bizim bu şəhidlərimiz, bu qəhrəman oğullarımız, bu qəhrəman əskərlərimiz, milli ordumuzun hər biri yüksək qəhrəmanlığa, istənilən anda canını, həyatını, varlığını bu vətənə qurban verməyə hazır oğullar idi. Amma bunun sayəsində də xalqımız bütövlükdə bizim çox dəyərli ekspertimizin dediyi kimi Qazi Azərbaycan müzəffər xalqı oldu. Müzəffər Ali Başkomanda, müzəffər ordu. Və elə bir ordunun evlatlarını yetişdirən də, böyüdən də, dünyaya gətirən, ərsiyə çatdıran da Azərbaycan anasıdır.